Salam, əlbəttə, kanal izləyicilərimiz. Bu gün əməsi Masadır qəsəbəsində, 2-ci arazi marketin qarşısında, kiçik nömlü məktəbə məsafəsi yaxın məsafədə şəxsi tikili, 2 mərtəbəli, 3 otaqlı evimizlə tanış edirəm mən sizi. Burada soldakı gördüyünüz bu putikənd də bu evimizə aiddir. Soldakı pəncərədə, sağdakı pəncərədə bu evimizə aiddir. Bax, belə xodmanı həyətan yəni, sayısı var ki, yəni burada da stol stuba bir arasına sırat etmirlər, nahar etmirlər. Mərkəzi konsentrabdakin burada mövcuddur. Burada gəldəndə əlavə olaraq Moğatası vəbül Əli Mahduma Moğatası vəbül Şonsho çıxı hamsı qaydasındadır. Bu xatırlayın, bu pəncərədə, sağdakı pəncərədə, yuxarıdakı pəncərədə, yəni bu evdə ümumiyyətlə bu ev ahətdir. İndi isə evimizin içini mənə tanış edirəm. Bura evimizin bax belə bir giriş səsi var. Xatırladın ki, evimizin şəxsi ki, 4 dəvrləm qoşa daşla inşa olunub. Sol tərəfdə bax burada pleykanın sol tərəfində bir otağıdır, yuxarı qalxan otağımızdır. Bir otaq ordadır və burada isə bax belə bir geniş bir qonaq otağımız mövcuddur burada. 1-ci nömrəli qonaq otağına mən sizi tanıtdım. Bax belə bir geniş bir qonaq otağıdır ki, ə, hardasa ə, 30 30-35 kvadratdan çox olarsa az olmaz. Bax belə bir qonaq otağıdır. Ümumiyyətlə evimizin tikincisi 100 kvadratdan çoxdur ki, az deyim. Ümumiyyətam 2 mərtəbədir isə torpaq sahəsi üzərində inşa olunub. Onu xatırladımsa, bir də xatırladım, şəxsi tikilidir. Evdə, yəni bax gördüyünüz kimi bir dənə sadəcə evin ab-o-ishləri qalib. Onu xatırladımsa. Yəni evdə cüzi işlər də görəcək və yaxud ki, istəyə görə puldan çıxı, çıxıla bilər ki, yəni ala adam özləri remont edə bilər. Bir də buradan həyət sahəsini göstədim və Yataq otağı ilə məs tanış edim. Kanalımıza abunə olmağı bir dəvəmmə unutmayın. Yenə saça çıxan evlərlə 1 noyabr istəyə bula. Bəs inşallah ev olmayan insanlar Allah təala belə gözəl evlər qismət etsin. Evimizin sənədləri isə hörmətli kanal izləyəcəyimiz qaz, su, işıq mərkəz bunlar hamısı bir baş ada keçə və general davərindən evimiz satılacaq. Yəni onu da xatırladımsa, yəni sizə görə bələdiyyə sənədi almaq olaq. Yəni alıcının istəyinə aslandı. Bax bu gördüyünüz otağımız yataq otağıdır. Evimiz yaşayış olan bir evdir. İndi isə mən sizi mətbəxi ilə tanış edim. Bura isə evimizin mətbəxidir. Bax, belə bir mətbəx mövcuddur. Gördüyünüz kimi yeri pol taxtası, keçmə taxta ilə mövcuddur. Yəni siz gələcəkdə üstün laminat da bura, bu yaxdıqda şkafovka da vura bilərsiniz. Yəni onu da qatladım. Yəni istəyə görə burada evdə məsələ bəzi işlər var ki, görülədə bilər və yaxud da puldan çıxada bilər. Burdan da gördüyünüz şəbəndə, ailə bəndə birbaşa həyatına baxır. Bu mətbəx mebeli də bax evimizin içində qalacaq. Qiymət çox sərfəli dətdən artıq 20 manata satışa çıxıb, real alıcıdan sözsüz gəldim olacaq. Burda isə sanozeyin bax burda qarşısında düz kafelimet daha vurulmayıb sanozeyimizdə, amma qaz, su, işıq mərkəzi konstruksiyalar hamısı qaydasındadır. Burda sanozeyin qarşısında bax belə bir gardırop hissəsi var ki, yəni rahatlıqla burda, yəni paltarı dəyişib məsəl sanozeydən istifadə etmək olsun burda mətbəx mebelinin altı gördüyünüz betonla təsils olunub. İndi isə ikinci mərtəbəsinə mən sizi tanış edib. Bir də xatırladım ki, ikinci araz marketin arxasında evimiz yerləşir. Şəxsi tikilidir. Piləkanlar da yəni istəyə görə yanı yəni, pərlə çıxıb və oxtu ki, yığla da düzdür, biraz imkansızlıqdan, yəni bu evimizi tam remonta başa çatdıra bilməyiblər. Burası evimizin ikinci mərtəbəsi gördüyünüz bax bu ailə mətbəx bu evimizə aiddir. Hündürlüyü 3 metrədir. Onu da xatırladım. Bir də Dəyərimizə qiymətini mən təyin etdim 42.000 manatdır. Satışa çıxıb real alıcılarından sözsüz ki, endirim olacaq. Ətraflı məlumatı zəhmərinə bilərsiniz. Kanalımıza abunə olma videobay məhrumdurmu? Yeni satışa çıxan evlərlə birincil növbədə tanış ola bilərsiz. Burdan da gördüyünüz kimi tam yaşayışlı olan bir yerdir. Yəni perspektivli yerdir bu əslində. İkinci ərazı marketin arxası. Ən ə, yaşan çox yaşanılan bir yerdə bura kanalımıza abunə olmağı və məni unutmayın. Yeni saç açan evlərlə 1-ci növbədə siz tanış ola bilərsiz. Ətraflı məlumat üçün zəng verin.